Azərbaycanla Türk iş adamları bu il İndoneziyada birgə iş qurmağı gözdən keçirirlər. İş adamları artıq orada hansı sahəyə yatırım etməyi araşdırıblar. TÜSİAB, yəni Azərbaycan Türk Sənayeçi və İş Adamları Beynəlxalq Cəmiyyətinin baş katibi Yasin Göralın sözlərinə görə, yaxın vaxtlarda mebel, elektronika, tekstil, inşaat sahələrində iş görən Türk və Azərbaycan sahibkarları İndoneziyaya səfər edəcək. İndoneziyada işçi qüvvəsi halen ucuzdu. Bunların istehsalcı arkadaşlarımız için her birine müspet faydaları olabilecek esas amillerden biriydi. Üstelik o bölgede çok büyük bir insan nüfusu var. Satışa, pazara yakın olma en önemli amillerden biriydi. Bunların her birisini düşünerek sözsüz ki bizim burada muhtelif sektörlerde yani bir grup hazırlayıp oraya gideceğiz. 2013-cü ildə Türk iş adamlarının Azərbaycana da sərmayə qoyuluşları davam edəcək. Yasin Göral deyir ki, TÜSİAB Azərbaycana yatırım etmək istəyən Türk iş adamlarına daha çox kənd təsərrüfatı sahəsini tövsiyə edir. Əsas məqsəd Azərbaycanı regionun qida təhlükəsizliyini təmin edəcək ölkəyə çevirməkdir. Azərbaycan bölgədə bir enerji ülkesinin olmasının yanı sıra kendi gıda tehlikesizliğini temin etmiş ve belki de bölgenin gıda ihtiyaçlarını da karşılayan bir ülke konumuna gelecektir inşallah. Çünkü Azerbaycan'ın toprakları da buna müsaitti. Ve biliyorsunuz hali hazırda Azerbaycan iktisadiyatında devletin destek verdiği bir sektördü kent tasarrufatı sektörü. Bu süreç 2013'te de devam edecek. 2014'te de devam etmedi ki. Ümumiyyətlə, Türkiyə Azərbaycana 7,5 milyard dollarlıq yatırım edib. Bunun 3,5 milyardı qeyri-neft sektoru, 4 milyardı isə neft sektorunun payına düşür. Elə sonralar Azərbaycan da Türkiyədə ən böyük yatırımcılardan biri olur. Bundan başqa, Azərbaycanla Türkiyə arasında xarici ticarət dövriyyəsi də artmaqdadır. 2011-ci ilin nəticələrinə görə iki ölkə arasında xarici ticarət dövriyyəsi 3,5 milyard dollar olub. 2012-ci ilin 9 ayının göstəricilərində isə Azərbaycanın idxal siyahısında Türkiyə birinci yerdə olub. Müsbət göstərici odur ki, iki ölkə arasında ixracat paralel şəkildə artır. Bu il isə Türkiyə ilə Azərbaycan arasında xarici ticarət dövriyyəsinin 5 milyard dollara çatacağı planlaşdırılır. Gülçin Qədirova, Seyran Məmmədov, Bakı.